Elə bilməmişəm. Elə bilmə yoxam mən. Qorxaqlar bir gün yaşar. Mənsə əsrlərdir. Nə qədər bu millət var, nə qədər bu bayraq var, nə qədər bu torpaq var, nə qədər türk adı var, o qədər kəsiyəm. Mən şəhid nəfəsiyəm. Anamın səhər axşam dilinin əzbəriyəm. Övladım ata deyib şəkillərə baxanda, bacım boynu bükülü bir küncdə ağlayanda, qardaşımın gözləri hər məni axlayanda, əskərlər cənab mayor deyib qürur duyacaq. Qaldır başını yerdən, bir bax aydın səmaya, o səmadan boylanan sonsuz maviliklərə, rəsmini görəcəksən vətənin göllərində. Necə ağsaçlı ana bayaqlısı dilində, necə şiir yazılır şair beylərində. Bildim 20 aradır, sabahına günəşəm, zülmətinə işığam, düşmənimə göz dağa, dostların yürür yeri, harda vətən adı var, mənim adım oradadır. Mən şəhid nəfəsiyəm. Notları zəfər yazan, qəhrəmanlıq yaddaşa, tarixlərə səs salan. Mən elə nəğməyəm ki, bir kəlməsi Qarabağ, bir kəlməsi Zəngəzur, bir kəlməsi Göyçədir. Bizi vətənin özü, bizsiz tarix heç nədir. Mən şəhid nəğməsiyəm. Qarabağda düşmənin bağrını yaran səsəm, dal gündə vətənimə arxa çıxan oğulam. Torpağa əkildim ki, mən yenidən doğulam. Mən şəhid nəğməsiyəm. Səsim gələcək hər an. Rəhim Hüseyin yaşayacaq hər zaman. Teşekkür ederim.